Salam dəyərlı Qaraqov səvarlər. Qarağəvin Çempionlar Liqasının 3-cü təslifat mərhələsindəki rəqibi də ə, dəqiqləşib. Belə ki Qarağov 3-cü təslifat mərhələsində Macaristan çempionu Ferencvaros ilə qarşılaşacaq. Polşa çempionu və İsveçrə çempionunu yarışdan kənara çıxara bilən Qarağov ümid edir ki, Macaristan çempionu da yarışdan kənara çıxarılacaq. Macaristan çempionu ilk oyunda Slavan Bratslava, Slovakiya çempionundan məğlub olmuşdu 2-1 hesabı ilə öz meydanında və bu məğlubiyyətdən sonra mən ə, video çəkib paylaşmışdım və Ferneshvores komandasının Qarabağın rəqibi olacağını söyləmişdim və əsaslandırmışdım ki, Ferneshvores komandası Slavan Bratslav komandasına çox güclü klubdur. Slavan Bratslav klubu Gürcüstan təmsilçisi Dinamo Batumi ilə belə çətinliklə keçmişdi. Dinamo Batumi klubu qırmızı vərəqə ilə ilk oyunda oynamışdı, ikinci oyunda ə ikinci oyunda isə qırmızı vərəqi olmasa da belədir başa baş oyun getmişdi ancaq Gürcistan təmsilçisi daha aktiv görünürdü oyunda lakin ə, son dəqiqədə atılan qolla Slavan Bratslav növbəti mərhələyə yüksəlmişdi və bu baxımdan demişdim ki Slavan Bratslav komandası Ferdinandshvarz komandası ilə ayaqlaşa biləcək komanda deyil cavab görüşündə Ferdinandshvarz komandası səfərdə qalib gələcək növbəti mərhələdə Qarabağın rəqibi olacaq izləyicilərimizin də bir neçəsi ə, mənim bu Ə, təxminimi belə deyək. İrşxanla qarşılamışdılar və bəzi atmazalı mesajlar da yazmışlar şərhlər bölümündə. Bu gün bunlara onları burdan salamlayıram və ə, deyirəm ki, futbolu düzgün analiz eləmək lazımdır. Bəli, düzgün analiz eləsən də bəzən təxminin ə, gözlənilməz nəticə baş verə bilər, sensasiya baş verə bilər, uyğun olmayan nəticə baş verə bilər oyuna görə. Necə ki, Qarabağ komandası Lech-dən üstün oynadığı halda ilk oyunda 1-0 hesabı ilə məğlub olmuşdu. Yəni belə nəticələr qeydə alına bilər. Amma ümummilikdə əksər hallarda gözlənilən gözləntilər özünü doğruldur. Ferna Scholz komandasının Avrokuboklarda son illərdə göstərdiyi oyunlara, həmçinin çempionatda göstərdiyi oyunlara da fikir verdikdə, heyətinə də fikir verdikdə açıq-aydın Slovan Bratislava komandasından üstün olduğunu görürük. Bu klub öz çempionatında 3, 4, 5 gol vurur hər komandaya. Həmçinin bu günlərdə 4-1 hesabı ilə məğlub etdi Slovan Bratislava klubunu. Yəni gördüyünüz kimi bu komanda gol vurmağı bacaran bir komandadır. Ona görə də bu komanda ilə qarşılaşmaq çətin olacaq. Amucaq Qarabağın oyun sistemi elə bir sistemdir ki, Avropa klubları Qarabağın qarşı oynamaqda çətinlik çəkirlər, dəyərli izləyicilər. Ona görə də ümid edək ki, ümid edək ki, yox və inanıram mən, Qarabağ komandası bu rəqibində addlayıb play-off mərhələsinə yüksəlməyi bacaracaq. Siz nə düşünürsüz? Qarabağ komandası 3-cü dəfə çətin rəqiblə qarşılaşsaq və Surixla oyunda kifayət qədər sarı vərəqə alanlar oldu, zədələnənlər oldu. Siz nə düşünürsüz? Növbəti mərhələyə Qaraqov komandası hazırdımı? Fenerbahçe klubunu keçə biləcəkmi? Mən inanıram ki, Qaraqov komandası keçə biləcək. İnşallah arzu edək ki, Qaraqov komandası bu qəhrəman klub qrupa düşməyi bacarsın, bizləri Azərbaycanı 10 milyon Azərbaycanı Sevindirdiniz. Təşəkkür edirəm Qarabağ'a ki, bizləri sevindirdiniz və sizlərə də təşəkkür edirəm ki, həm Qarabağ'a, həm də bizə dəstək olursunuz. Dəstəyinizə əsirgəməyin. Şərhləri bol-bol yazın və videonu bəyənin, paylaşın. Fernando Varos komandası haqqında düzür <coughs> istəyirəm. Fernando Varos komandası haqqında sabah ə, geniş bir video çəkəcəyəm. Kanalımızda bu klub haqqında bir veriliş də var. Siz də həmin verilişi izləyə bilərsiniz. Həmçinin Slovan Bratislava haqqında da verilişimiz var. Dəyərli izləyicilər, sabah daha ətraflı bu klub haqqında sizə video təqdim edəcəm. Bu günlük bu qədər. Dəstəyinizə görə minnətdaram. Sağ olun, sağ olun.